Hər vaxtınız xeyir olsun, əziz dostlar. Yəqin bilirsiniz ki, dünyada çox saylı dövlət başçıları, prezidentlər, siyasətçilər var ki, İlham Əliyevə paxıllıq edirlər. Onun necə dahi siyasətçi olmasını həzm eləyə bilmirlər. Hətta bu səbəbdən çox sayda siyasətçi həyatını itirib. Düzdür, bunu dünya mətbuatı bizim bilməməyimiz üçün yazmır, gizlədir. Amma bizim də müəyyən kanallarımız var. Bu barədə xəbər tuturuq. Amma dünyada çox nadir dövlət başçıları var ki, İlham Əliyev də onlara paxıllıq eləyir. Bunların bir qismi ərəb şeyxləridir ki, bu barədə səbəblərin başqa videoda açıqlamışam. Biri barəsində danışacağım. Bu qardaş can yoldaşımız Türkmenistandır. Türkmenistanın rəhbərliyidir. Səmimi qəlbdən İlham Əliyev o ölkəyə qibtə edir, paxıllıq edir, həsədin çəkir. Səbəbi də çox aydındır. Elə biraz əvvəl bir video izlədim. Türkmenistanın qardaş ölkənin Ağsaqqallar Şurasının sədri bir konferans keçirdi, yığıb başına özü kimi ağsaqqalları və orada təkliflə dövlət başçısına müraciət eləyib ki, onsuz da Türkmen xalqı çox yaxşı yaşayır, həyat gözəl gedir. Ona görə dövlət əziyyət çəkib bu maaşları, pensiyaları, təqaüdləri artırmağı dayandırsın. Bax, belə bir şəkildə ağsaqqal çox ciddi təklif eləyib. Bu mənzərəni görən İlham Əliyevin ürəyi partlamasın, neynəsin? Çünki onun trolları mənasız Ali Baş Komandana eşq olsun, onun yumruğuna qurban olaq, Allah ömrümüzdən kəsib onun ömrünə calasın. Belə səfey, qeyri-funksiyonal tərif və çıxışlar eləyirlər. İndi o trollar zəhmət çəkib qardaş Türkmenistanın ağsaqqalının təklifini inkişaf elətdirsinlər. Elə indidən öz çıxışlarında, yazılarında bu sayaq təkliflərlə İlham Əliyevə müraciət eləsinlər ki, Azərbaycanlılar da dünyanı heyran edəcək səviyyədə inkişaf zirvəsinə qalxıblar. Ona görə maaşları artırsınlar və yaxud da olan maaşlardan dövlətimiz müəyyən qədər kəssin, onlarda endirim eləsin. Bununla məncə İlham Əliyevin istirablarını biraz azaltmış olarıq. Sağlıqla qalın.